Salam əziz proqramçılar və proqramçı olmaq arzusunda olan hər bir kəs. Sizə hazırladığım C# masterclass video dərsliyini təqdim edirəm. Dərslik Azərbaycanda proqramlaşdırma sahəsində ilk və tək professional video dərslikdir. Dərslik hesabına siz .NET platformasının ən çox istifadə olunan dillərindən olan, həmçinin ölkəmizdə də böyük tələbata səbəb olan C# dilini sıfırdan mükəmmələ kimi öyrənəcəksiniz. Bəli, sıfırdan tamamilə mükəmmələ qədər biliklər sırf bu video dərslikdə cəmlənibdir. Dərslik 58 video dərs və 50 saatlıq videodan ibarətdir. Videolar tamamilə praktiki bilikləri özündə əksilətdirirlər. Ona görə əldə edəcəyiniz şifahi bilikləri praktika ilə birlikdə tezliklə tətbiq etməyi öyrənəcəksiniz və bununla da professional karyeranıza addım atmış olacaqsınız. Gəlin baxaq görək C# masterclass video dərsliyi bizə nə kimi imkanlar təqdim eləyir. Siz tam professional və praktiki bilikləri əldə eləmiş olacaqsınız. İllər ərzində .NET platformasını öyrənən zaman əldə etdiyim praktiki bilikləri dərslikdə sizinlə paylaşacağam. Siz video dərsliyi başa çatdırdıqdan sonra istənilən tip proqramlar yaza biləcəksiniz. Bəli, bəli. C# sizə istənilən tip proqramlar yazmağa imkan verir. C# özü cross platformalı bir proqramlaşdırma dili olduğuna görə əməliyyat sistemindən asılı olmayaraq, platformadan asılı olmayaraq istənilən tip proqramlar yaratmağınıza imkan verəcək. Siz rahatlıqla mobil proqramlar yazmağı öyrənəcəksiniz. Mobil proqramlar mövzusu video dərslikdə yer almasa da C# dilini tamamilə başa çatdırdıqdan sonra siz rahatlıqla bir neçə gününüzü ayıraraq mobil API-ları öyrənib iOS və Android kimi məşhur platformalarda proqramlar yazmağı öyrənəcəksiniz. Həmçinin dərslikdə qısa formada da olsa ASP MVC 5 texnologiyası haqqında məlumat var. Həmin texnologiya web proqramlaşdırmaya girişdir. C# vasitəsilə siz istənilən tip web səhifələr hazırlaya bilərsiniz. Məhz bu dərsliyi başa çatdırdıqdan sonra web texnologiyalar əsaslarını öyrənərək qısa zamanda ASP MVC platformasını mükəmməl şəkildə öyrənə biləcəksiniz. Kursu əldə edənlər üçün həftəlik Skype konferanslar təşkil eləyəcəm. Skype konferanslarda kursu əldə edənlərin həftə ərzində öyrəndikləri bilikləri bir yerdə müzakirə edəcəyik və sualları olan şəxslərə də suallarına da cavab verəcəm burada. Kurs əldə edənlər üçün PHP kiber döyüşçünün yolu adlı video dərsliyim hədiyyə olaraq veriləcək. Dərslik 61 videodan ibarətdir. PHP kiber döyüşçünün yolu video dərsliyi hesabına siz PHP-ni tamamilə sıfırdan başlayaraq obyekt yönümlü proqramlaşdırmaya qədər öyrənmiş olacaqsınız. C# masterclass video dərsliyi 58 video dərs və 50 saatlıq praktiki videodan ibarətdir. Və bu videolarla siz tamamilə professional şəkildə C# dilini öyrənmiş olacaqsınız. Gəlin indi C# dilinin nə kimi imkanlar təqdim elədiyinə baxaq. Mən az əvvəl danışarkən bu haqda məlumat verdim. Yəni siz istənilən tip proqramlar yaza bilərsiniz, istənilən mobil proqramlar, istənilən web səhifələr hazırlaya bilərsiniz C# vasitəsilə. C# cross platformalı olduğuna görə biz istənilən əməliyyat sistemində rahatlıqla proqramlaşdıra bilirik. C# nəinki dünyada, həmçinin Azərbaycanda da ən çox tələb olunan dillərdən biridir. Mənim fikrimcə və bir çox proqramçıların fikrincə C# proqramlaşdırmaya başlamaq üçün ən mükəmməl dillərdən biridir. Əgər videoya baxan şəxslər arasında proqramlaşdırmaya yeni başlamaq istəyənlər varsa, heç şübhəsiz C# dilindən başlaya bilərlər. Bəziləriniz deyəcəksiniz ki, Pascal dilindən başlamaq yaxud başqa dildən başlamaq məsləhətdir. Yadda saxlayın ki, ilk öncə siz hansı dili seçsəniz, həmin dildən başlamaq məsləhətdir. Digər tərəfdən isə C# dili ilə proqramlaşdırmaya başlamağın üstün tərəfi ondan ibarətdir ki, C# dili hal-hazırda proqramlaşdırma dillərinin ən üstün tərəflərini özündə birləşdirir. C#, C++ və Java kimi mükəmməl dillərin ən üstün tərəflərini özündə saxlayır. Ona görə də C# dili ilə proqramlaşdırmaya başlamaq əslində digər proqramlaşdırma dillərinin arxitektura və işləmə prinsipi ilə də yaxından, uzaqdan tanış olmaq deməkdir.
Ona görə də Pascal yaxud köhnəlmiş proqramlaşdırma dillərlə start verməyiniz sizin seçiminizdən asılıdır. Amma mənim fikrimi soruşsanız, C# dili ilə proqramlaşdırmaya başlamaq ən uğurlu seçimlərdən biridir. C# dilini öyrənərək, dediyim kimi, siz digər dilləri rahatlıqla öyrənə biləcəksiniz. Çünki C# müasir proqramlaşdırma konsepsiyasını özündə əksilətdirən ən mükəmməl dillərdən biridir. Bəzilərinizdə sual ortaya çıxacaq ki, bəs kursun nə dərəcədə keyfiyyətli olmağına necə zəmanət verə bilərsiniz? Buna görə mən özüm haqqında qısa məlumat verim. Mən Süleymani Tural 6 ildən artıqdır ki, .NET platformasında proqramlaşdırıram. Proqramlaşdırmaya ilk öncə Assembler dili ilə başlamışam. Hal-hazırda praktikamda C# və JavaScript dilini geniş şəkildə istifadə edirəm. Özüm isə hamınıza yaxşı tanış olan emanat ödəmə sistemində terminalların proqramlaşdırılması ilə məşğul oluram. Həm front-end, həm də back-end developer olaraq Modenis şirkətində işləyirəm və emanat terminallarının proqramlaşdırılması ilə məşğul oluram. C# masterclass video dərsliyi gördüyümüz kimi AD/HTML formatında hazırlanıb, yəni istənilən bir web səyahətçi vasitəsilə siz video dərsliyi işə sala bilərsiniz. Dərslik gördüyümüz kimi 5 kateqoriya ayrılıbdır. Əgər proqramlaşdırmaya sıfırdan başlayırsınızsa, kateqoriyalarda olan mövzulara ardıcıl şəkildə baxmağınız məsləhət görülür. Çünki mövzular sadədən mürəkkəbə doğru kateqoriyalara ayrılıbdır. Gəlin kateqoriyalarda olan dərslər haqqında qısa şəkildə məlumat alaq. Elementar C# və digər sonrakı 3 bölmə hər birində 12 dərs yerləşir. Elementar səviyyədə siz proqramlaşdırmaya giriş bölməsi ilə başlayaraq massivlərə qədər bütün mövzuları öyrənmiş olacaqsınız. Proqramlaşdırmaya giriş bölməsində ümumi proqramlaşdırma nədir? Proqramlaşdırmanın konsepsiyaları nədən ibarətdir? Kompilyator, translyator, interpretator anlayışları, prosessorun informasiyanı qəbul etmə, emal etmə prinsipləri və s. haqqında məlumat alacaqsınız. Sonra addım-addım C# daxil olacaq və C# ilk proqramın yazılması klas obyekt konsepsiyasından başlayaraq biz sonrakı bölmələrdə dəyişənlər, dəyişənlərin yekunu, dəyişənlərin çevrilməsi mövzularla tanış olacaq. Daha sonra C# təməl konstruksiyaları olan if, for, while, switch kimi konstruksiyalarla tanış olacaq. C#-da bu bölmədə biz sadə klasların istifadə qaydasını öyrənəcəyik. Obyekt konsepsiyası ilə tanış olacaq, metodlar tamamilə necə yaradılır, onları öyrənəcəyik, həmçinin size sistemləri, massivlər və C# ən vacib mövzularından biri olan qiymət ala bilən və linkvari tipləri öyrənmiş olacaq. Orta səviyyədə biz string tipinin metodları necə yaradılır, metodları hansılardır, onları öyrənəcəyik, həmçinin Met Framework-un arxitekturası nədir, ümumiyyətlə CLR nə olan şeydir, bu mövzuları öyrənməklə biz C# dilində yazılmış, ümumiyyətlə Net platformasında yazılmış istənilən bir proqramı rahatlıqla analiz eləməyi öyrənəcəyik və növbəti dərslərdə də mütləq şəkildə biz yazdığımız kodların necə olur ki, CLR tərəfindən başa düşülür və necə olur ki, kompilyasiya olunur kimi mövzularını dərindən öyrənmiş olacaq. Sonrakı mövzularımız massivlər. Praktikada istifadə qaydası öyrənilir, əlçatma modifikatorları, IDE-siz proqramların yazılması, səhvlərin emalı öyrənilməklə bərabər, kolleksiyalar, interfeyslər, interfeyslərin praktikada tətbiqi və obyekt-yönümlü proqramlaşdırmanın əsas konsepsiyaları olan inkapsulyasiya, törəmə və polimorfizm bizdə video dərsliyin orta səviyyə bölməsində nəzərdən keçirilir. Yuxarı səviyyədə artıq biz ümumiləşmələr, delegatlar, anonim metodlar, lambda ifadələr kimi mövzularla tanış oluruq. C# genişlənmiş metodlar necə yaradılır? Klaslar, istənilən tip klaslar bir-birinə necə çevrilir? Metod indeksatorlar necə yaradılır kimi mövzularla tanış oluruq və yuxarı səviyyənin ən maraqlı mövzularından biri də linkyu mövzusudur. Linkyu mövzusu proqramlaşdırma ilə ümumiyyətlə Net platformasında proqram yazanlarınız yəqin ki, linkini geniş şəkildə istifadə edirlər. Linki Microsoft-un 3.5 versiyasından bu yana tövsiyə olunan əsas
Proqramlaşdırma texnologiyasıdır. Bu texnologiya vasitəsilə siz müxtəlif informasiya konteynerləri ilə rahatlıqla işləməyi öyrənəcəksiniz. Buraya XML, verilənlər bazası ilə iş, massivlərlə, kolleksiyalarla, ümumiləşmələrlə iş və s. Informasiya konteynerləri daxildir. Burada linkinin metodları yalnız necə istifadə olunur yox, həmçinin həmin metodlar necə yaradılır sualına da cavab tapmış olacaq. Ekspert bölməsində biz verilənlər bazası ilə işləməyə başlayacağıq. Verilənlər bazasının konsepsiyası, verilənlər bazasının yaradılması, Transact SQL dilinin əsasları, həmçinin Microsoft SQL Server ilə işin əsaslarını öyrənəcəyik, Adonet'in işləmə prinsipi ilə tanış olacaq, Microsoft Access vasitəsilə verilənlər bazası ilə işləməyi öyrənəcəyik, həmçinin burada irəliləmiş bir digər mövzularla da tanış olacaq. Bu mövzular sırasında bizdə zibil təmizləyici, yəni garbage collector daxildir, dillərin konfigurasiya olunması, genişlənmiş proqramların yazılması üçün istifadə olunan refleksiya mövzusu, həmçinin attributlar, proses, application domain, obyekt konteksti və sonda çox patoqlu proqramlaşdırma, yəni multithreading mövzusu ekspert səviyyəsində nəzərdən keçirilir. Və sonuncu bölməmiz olan masterclass bölməsində biz asinxron proqramlaşdırma qaydaları ilə tanış olacaq, patoqlara sinxron müraciət olunma prinsiplərini öyrənəcəyik, həmçinin praktikada register, XML və fayllarla işləməyi öyrənəcəyik. Sonuncu dərsimiz isə bizdə .NET platformasından ən çox istifadə olunan texnologiyalarından biri olan ISP, MVC, 5-ə həsr olunubdur. Burada biz web səhifələrin yaradılmasının əsaslarını öyrənəcəyik. Burada web səhifələr vasitəsilə biz verilənlər bazasına necə manipulyasiya edəcəyimizi öyrənəcəyik. Həmçinin biz Mastering ISP MVC 5 dərsində bir sıra proqramlaşdırma patternlərlə tanış olacaq. Yəni, burada biz əsas olaraq repozitoriya proqramlaşdırma patternini, həmçinin dependency injection proqramlaşdırma şablonunu və ən əsasda MVC proqramlaşdırma şablonunu nəzərdən keçirəcəyik. Tamamilə kursu başa çatdırdıqdan sonra siz rahatlıqla professional karyeranıza başlaya bilərsiniz.